Sizə yeni, eksklüziv olan Royal Residence binasını təqdim edirik. Barokko memarlıq üslubunda əl işi ilə ağlaydan işlənmiş binanın fasadı öz ecazkarlığı ilə cəlb edir. Dəqiqliyi ilə işlənən elementləri, gözəl dekorları, düşünülmüş memarlığı ümumilikdə Royal Residence-in əvəzolunmaz obrazını yaradır. Ağıllı ev sisteminin ən son texniki yenilikləri istifadə olunur. Hər mənzil üçün mərkəzi soyutma və istilik sistemi qurulur. İstiliyin, qazın və işığın idarə edilməsi mobil telefon vasitəsilə həyata keçirilir. Pəncərələr Almaniya istehsalı olan qırmızı ağacdan, şüşələr isə İspaniya istehsalı 3 qat şüşə paketdən quraşdırılacaq. Binanın damı ekoloji cəhətdən təmiz mislə örtüləcək. İtaliyadan dəvət olunmuş dizaynerlər tərəfindən gözəl və rahat həyətin layihələşdirilməsi həyata keçirilmişdi. Aktiv istirahət üçün həyətdə əlavə olaraq uşaq meydançası, tenis kortu və mini futbol sahəsi quraşdırılacaq. Bundan əlavə, binanın sakinləri üçün basein, sauna, türk hamamı, idman sağlamlıq mərkəzi olacaqdı. Həmçinin binanın altında 2 mərtəbəli avtopark nəzərdə tutulub. Binanın çöl divarı ekoloji cəhətdən təmiz, istilik və soyuq keçirməyən, radiasiya buraxmayan qat ilə əlavə olunacaq. Mənzillərə su, mexaniki və fizioloji təmizlənərək yumşaldılmış formada veriləcək. Mühafizə və siqnalizasiya sistemi quraşdırılacaq. Mühafizə və siqnalizasiya sistemi quraşdırılaraq mobil telefonla əlaqələndiriləcək. Mənzillərin giriş qapıları kodlaşdırılacaq. Mənzillərin bütün otaqlarına hava təmizlənərək havalandırma şaxtaları vasitəsilə veriləcək. Mənzil layihələri peşəkar memarlar tərəfindən işlənilmişdir. Amma nəzərdə tutulan layihə planlarını öz istək və arzularınızla dəyişdirə bilərsiniz. Mənzillərin hündürlük səviyyəsi 4,6 metr olacaq. Bizim dizaynerlər böyük məmnuniyyətlə mənzillərinizin dizaynında sizin ideya və istəklərinizi həyata keçirib rahat atmosfer yarada bilərlər. Birinci blokda hər mərtəbədə 582,2 kvadrat metr sahəsində olan 6 otaqlı bir mənzil. İkinci blokda hər mərtəbədə 312 və 264,7 kvadrat metr sahəsində olan 4 otaqlı 2 mənzil olacaq. Royal Residence sizin rahatlığınız üçün düşünülüb.